Dayan görüm. Keç. Oğlum sen biraz içeride gözlə. Yaxşı. De görüm ərim hana. Xəbərim yoxdur. Hələ gəlməyib. Səndən soruşuram. Mənim ərim hana. Ər sənin deyil. Mən hardan bilim? Gicbəsər. Mən sənə nə demişdim? Nə demişdin ki? Yadına sal, sənə nə demişdim? Mənlə oyun oynama. Deməmişdim ki, mənim ərimin ətrafında çox fırlanma. Mən sənə nə inəmişəm? Sakitcə işimi görürəm. Diqqətlə qulaq as. Səndən axırıncı dəfə soruşuram. De görüm, ərim hanı? Evdə. Nə? O gecəni sənin evində qalıb? Hə, başqa harda qalmalıydı? Ay, axlaqsız. Heç utanmırsan? Sən ümumiyyətlə qız uşağısan? Bu nə deməkdir? Hə? Mən onu kafedə qoyub getməliydim. Sənin ərin birinci dəfə deyil mənim evimdə qalır. Ay, ləçər, heç utanmırsan? Həyasız, sən mənim ərimlə gəzirsən? O sənin yaramaz ərinə, sənin keçmiş ərinə görə. Polisdən gizlənəndə mənim evimdə qalırdı. O mənim evimdə yaşayırdı. Bu da sənin çox sağlundu. Evin haradadır, ünvanını de. Deməyəcəm. Qalib oyananda özü gələcək. İndi yanına getsəz dalaşacaqsız. Mənə nə eləyəcəyimi öyrətmə. Ərlə arvadın arasına girmə, başa düşdün? Mən aranıza girmirəm. Sadəcə deyirəm ki, ünvanımı verməyəcəm. Bəlkə deməyə boşluyam. Evə getmək istəyirsən? Hə, evə getmək istəyirəm. Salam əleyküm. Əleyküm salam. Necəsən? Çox sağ olun, yaxşıyam. Axır ki, oyandınız. Nə olub? Hər şey yaxşıdır? Hə, çox sağ olun, yaxşıdır. Arvadınız gəlib sizi soruşurdu. Bağışda, sənin də yanında xəcalətliyim. Niyə? Dünən sənə artıq yük oldum. Mən ümumiyyətlə nə inirdim? Xatırlamıram. Hər şey yaxşıdır. Heç nə eləmirdiniz. Sizi evə apardım, vəssalam. Sənə əziyyət vermədim ki. Nə əziyyət verəcəksiniz? Ağır olduğunuzu nəzərə almasaq, hər şey yaxşıdır. İndi gəlirəm, oğlum. Yaxşı. Çox sağ ol. Yaxşı ki, varsan, Bənövşə. Salam əleyküm. Əleyküm salam. Sən burada nə inirsən? Nə inirəm? Mən artıq bura gələ bilmərəm. Sən hələ məndən soruşursan da, sən dünəndən evə gəlmirsən, xəbərin var? Sən özün gedəcəksən, yoxsa qovum? Mənə bax, bugündən bir də bura gəlmə. Məni başa düşdün? Evdə oturub öz işlərini gör. İki gün bura gəldin, həddini aşdın, ha? Qalib. Hey, dedim ki, ged evə, orada söhbət eləyək. Gəl, Bənövşə, bəzi şeyləri dəyişmək lazımdır. Yaxşı.